Selamun aleyküm Elçin. Adım Düsaldı. Mənə səs soraq gəlib ki, səndən şiyələri təhqir edirsən, şiyələrin ünvanına nalayıq sözlər istifadə edirsən və s. Düzdür mü bu? Mən səndən açıq danışıram. Mən səndən açıq danışıram. Mən səni özümə düşmən görürəm. Bax, mən səni özümə düşmən görürəm. Ta ki Allah Subhanahu Taala'nın tövhidini qəbul etməyincə, kitabını, Rəsulullahın sünnətini qəbul etməyincə. Sən edirsən, sən öz bildiyin kimi edirsən. İndi gör, nə demək istəyirəm sənə mən. Yəni demək istəyirəm ki, mən hədədən, mədədən, qorxmaz birisiyəm Allahın izniylə. Çünki yaşadığım dini yaşayıram və mənim üçün fəxirdir. Kimsə gəlsin mənə soxsun qıraqdan, ya da arxadan, ya da qabaqdan, mənim üçün fəxirdir. Aydın da, zatən elə mən bunu istəyirəm. Zatən elə mən bunun üçün yaşayıram. Zatən elə mən kafirin əli ilə, münafiqin əli ilə, zındıqların, bidətçilərin əli ilə şəhid olmaq istəyirəm. Mən elə birisiyəm. Sən mənim şirkimi, küfrümü görübsən, deyirsən ki, mən düşməndir, tövhidimi. Sən mən görübsən, tövhidi inkar eləyim. Bu necə təkfir eləməkdir, bu necə eytiqatdır, bu nə əqidədir. Sən mənim şirkimi, küfrümü və s. görübsən ki, sən mənə deyirsən ki, tövhid. Mən deyirsən, görübsən, mən tövhidi inkar eləyim. Ona görə də belə çox özündən öyünmə də, bir hədələməyəm. Mənə əgər bu sözü deyirsən, mənə ehtiyac yoxdur sən hədəliyim. Ehtiyac yoxdur. Mən ki, sənlə nəsə eləmək istədim, mən onu eləyəcəm. Yəni, bunu bil. Mən Allaha və onun Rəsuluna xidmət edirəm. Qarşıma çıxacaq kitabıma, Quran və sünnətə çıxacaq, müxalifət edəcək hər kəsə qarşı savaş açmışam. Fərq eləmir. Tövhid olsun, Seyid Əl-Xameyni olsun, İlham Əliyev olsun, Türkiyənin prezidenti olsun, Səudiyyə Ərəbistanın prezidenti olsun. Fərq eləmir. Quran və sünnətə qarşı kim çıxıbsa, elm savaşına çıxmışam, söz savaşına çıxmışam. Bana niyə yalan danışırsan? Niyə yalan danışırsan ki, mənim düşmənçiliyim, nə bilim, İlham Əliyevləndir, Türkiyənin hakimiyyəti, Ərəbistanın hakimiyyəti. Əgər sən doğrudan da tağut hakimiyyətlərlə mübarizə aparan və sosial şəbəkədə sən bunun fəaliyyətini aparan adam olsaydın, sən çöldə qalmazdın, bu bir. Səni yalandan veriblər, elə dətəxanan adamları veriblər yalandan sənin qabağa ki, şiyələrə qarşı danışasan, fitnə yaradasan. Sənin problemin əncə şiyələrləndir. Yalandan burada İlham Əliyevi və o tağutları, o şərəfsizləri qatma bura. Sən elə onların adamısan. Sən danışan kimi biz sənin mədəvi görürük. Sən indiyə qədər benim DTX ilə və yoxda hansısa qurumla problemin olub, ola da bilməz. Sən rahat yaşayırsan Azərbaycanda. Çünki sənin dalında siyonist durub, sənin dalında İsrail kimi, Amerika kimi, Səudiyyə Ərəbistan kimi, Azərbaycanın tağut hakimiyyəti kimi adamlar durub. Ona görə sən rahat danışırsan. Yalandan da deyirsən ki, mən onlara da qarşıyam. Hatsan sənin mən kanalıma baxmışam, bir dəfə də olsun belə Azərbaycan hakimiyyəti və qarşı danışmıyibsən. Bir dəfə də olsun belə zalim hakimiyyətə, tağut hakimiyyətə qarşı danışmıyibsən. Hatsan sən o fəaliyyəti aparıbsan. Mənə deyərsən onu rahat, amma orada onu fəaliyyət aparmıyibsən. Orada yaratdığın fitnədən başqa heç nə deyil. Çünki sənə DTX özü verib qabığa. Sən indi qədər DTX ilə bir problemin olub. Sən indi qədər DTX sənə deyib ki, niyə belə edirsən, nə cür nə belə edirsən. Haqqı deyənlər görsənir Azərbaycanda vəziyyətləri necədir. Sən mənə buradan qabaqdan gəlmiş deyiləmə. Əgər sən doğrudan da Azərbaycanın zalim hakimiyyətinə qarşı danışan olsaydın, əgər doğrudan da sən tağuta qarşı danışan olsaydın, sən artıq azadlıqda olmazdın. Hörüşdün. Bu oyunların mənə keçməz. Hörüşdün. Kimisə başını alada bilərsən. Amma mən sənin kimlərin yaxşı tanıyıram. MT-də də olmuşam, bansim terrorizmdə də olmuşam. Yəni, hamısına belə pis çıxmasın, girib çıxmışam. Elə bu yaxınlarda da riyakardan Allah sığınıram. Mən deməli, pis çıxmasın, MT-də salam. MT-də 4 dəfə olmuşam, oranın qapısı, oranın axranı vardı. Bir dəfə girdim, 2 dəfə girdim, illərdə belə ara pahasıda belə-belə
Qayıtdı mənə sən kimi mən həyasız insan görməmişəm də. Adam bura bir dəfə girer, iki dəfə girer, da dördüncü dəfə girməz də. Mən orada dördüncü dəfə girmişəm. Rəbbimə and olsun ki, Rəbbim şahiddir ki, 15 gün bundan qabaq bir də ora girdim. Həmd olsun Allah, Allah subhanahu taala bir də məni oradan qurtardı. O kafirlərin əlindən qurtardı. Birbaşa olaraq Milli Təhlükəsizlik Nazirliyinə vermişdi. O bir dənə şərəfsiz var idi, kafir, münafık var idi. O vermişdi, həmd olsun Allah'a çıxdım da oradan. Pulsuz parası Rəbbimin lütfü və mərhəməti ilə. Necə olur o, necə olur? Başı düşmürəm, sən 4 dəfə deyirsən, mən ora getmişəm, bundan qabaq da getmişəm. Sən onda gecə gündüz DTX-a gedib gəlirsən ki, necə olur ki, sən Azərbaycanda İlham Əliyevə kafir deyirsən, oranı pis deyirsən, deyirsən ki, bunun barəsində fəaliyyət aparıram, nə bilim, belə deyirəm, belə görürəm, düşmən görürəm. Amma gündə düşmənin qapısına gedib gəlirsən, səninlə işləri yoxdur. Necə olur bu? Ha? Necə olur? Sən əgər doğrudan da belə sən dediyin kimisən, mən Allahın tövhidin, Peyğəmbərin sünnətini qəbul edənəm, beləyəm, heləyəm. Və bunlar mənim düşmənimdir. Sən gecə gündüz düşmənin qapısındasan. Gedirsən oraya rahat çıxırsan. Özəl bu tərəfdən də deyirsən ki, da bunu Allah eləyir. Səni xilas eləyir Allah. Necə olur o? Allahın nəzəri, Allahın nəzəri görünür kimlərin üzərindədir. Və Allahın dininin üzərində kimlər əziyyət çəkir. Və kimlər Allah dini üzərində haqqı deyir. Bunlar göz qabağındadırlar. Nəyə görə Hacı Taleyə çıxıb danışanda ki, belə elədiniz, helə elədiniz, naxadı bastılar içəri. Nəyə görə Hacı Mövsüm olsun, Hacı Avcılı olsun və s. Nə qədər bizim möminlərimiz aidi bir dənə deyəndə ki, siz zülm eləyirsiniz, tutub basırlar içəri. Amma sən bunlara kafir zat hər şey deyirsən, gecə gündüz də onların qapısındasan, hələ sənə də sırtıq da deyirlər, hə, sonra da buraxırlar, hə? Bomba, yəni sənin taktikaların var da, yəni sən belə öz dilindən özünü tanıtdırırsan, yəni özünü belə tanıtdırırsan bizə. Ya, belə tanıyor ya səni. Sən onsuz da sənin gedişatların sənə bildirirsən kimsə. Amma belə sənin danışığın daha da səni tam dəqiq tanıtdırır. Buna görə narahat olma. Mən sadəcə səni ona görə yığırdım ki, sən çox şər yaxırsan camata. Bizim Şeyx Tohiddi və s. qardaşlarımız var, şeyxlərimiz var. Onlara şər yaxırsan və onların haqqında nalayıq sözlər danışırsan. Və sənə deməyim budur. Bizim, bu sən kimi bu DTX-ın adamları, bu dövlətin adamları ilə mübarizə apardığımız insanlar çoxdur. Bir 100 nəfərdirsə, sən də oldun 101. Yəni, bunu yadda saxla ki, sən mənim nəzərimdəsən də, sən mənim nəzərimdəsən. Sağlıq olsun, mən həmişə demişəm, sizin kimi insanlar bizdən qaça bilirlər, amma sizin kimi insanlar bizdən gizlənə bilmirlər. Bunu yadda saxla. Sağlıq olsun, sağlıq olsun. Allahın hövl qüvvəsi ilə biz səndən necə lazımdır söhbət eləyəcəyik, biznillah.